Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri tanınmış xalq artistinin oğlunu işdən çıxarıb. Mansiyyə Tazın əldə etdiyi məlumata görə Nazir Sahil Babayevin müvafiq əmri ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyinin baş əmək müfəttişi Babək Mahmudov tutduğu vəzifəsindən azad olunub. O, açıqlamasında məlumatı təsdiq edib. Elə şərait yaratdılar ki, mən də nazirin adına ərizə yazaraq işdən çıxdım. 16 ildir ki, nazirliyin müxtəlif strukturlarında bir sıra vəzifələrdə çalışmışam. Qeyd edək ki, Babək Mahmudov xalq artisti Əbdül Mahmudovun oğludur.